Yeni Azərbaycan Partiyası Mərkəzi Seçki Qərargahının Zaqatala rayon şöbəsi YAP tərəfindən namizədli irəli sürülmüş İlham Əliyevin təbliğat təşkilat kampaniyası çərçivəsində rayonun Mazıq kənd seçkilərlə görüş keçirilib. Görüşdə çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəzi Seçki Qərargahı Zaqatala rayon şöbəsinin və partiyanın rayon təşkilatının sədri Habil Qurbanov qeyd edib ki, bugün prezident İlham Əliyev tərəfindən həyata keçirilən uğurlu, qətiyyətli siyasət Azərbaycanın bütün sahələrdə daha da yüksəlməsinə səbəb olub. Təşkilat sədri Habil Qurbanov, cənab İlham Əliyev növbəti illərdə də Azərbaycana rəhbərlik etməsi ilə inkişaf və tərəqqimizin daha da artacağını, ölkəmizin daha yüksək qələbələr imza atacağını nəzərə çatdıraraq seçicilərə partiyanın namizədinə səs verməyə çağırıb. Ona görə də mən əminəm ki, 11 aprel tarixində Zaqatalalılar hər bir seçki, eyni zamanda Mazıq kəndinin seçkiləri seçki məntəqəsinə gedərək cənab İlham Əliyevə, partiyamızın sədri və ölkə prezidenti səs verəcəklər. Ona görə ki, səs verəcəklər ki, bu insanlar siyasi cəhətdən ayıqdırlar. Mazıq kəndi bütün kəndlərimiz kimi, buranın ağsaqqalları var, ağbikəkləri var, bu kəndin dəyərli ziyalıları var, eyni zamanda bu kəndin çox mətin, mərd, igid, dövlətini sevən gəncləri var. Yəni, belə bir yerdə, belə bir birliyin olan bir kənddə söz əlbəttə ki, Yeni Azərbaycan Partiyasının sədri, ölkə prezidenti cənab İlham Əliyevi hər bir kəs dəstəkləyir və burada sizin cövhərinizdən, üzünüzdən görünür ki, hər bir kəs seçki məntəqəsinə gedərək bu sabitliyimizə, bu əmin-amanlığımıza səs verəcəksiniz. Görüşdə çıxış edən Milli Məclisin deputatı Kamil Əliyev bildirib ki, prezident İlham Əliyevin uğurlu siyasəti nəticəsində Azərbaycan dünyanın dinamik, inkişaf edən, modernləşən beynəlxalq miqyasdə nüfuzu gündən-günə artan dövlətinə çevrilib. Ötən dövr ərzində möhtəşəm iqtisadi uğurlara imza atılıb. Bugün xalqımız əmindir ki, müstəqil Azərbaycan ulu öndər Heydər Əliyev ideyalarının işığında prezident İlham Əliyevin rəhbərliyi ilə daha yüksək zirvələri fəth edəcək. Və bu bir daha bizə əmin edir ki, və bu bir daha bizə sövq edir ki, bizim cənab prezidentdən, İlham Əliyevdən başqa heç bir namizədimiz ola bilməz, heç bir prezidentimiz ola bilməz və cənab prezident yeganə bir şəxsiyyətdir ki, o bizi nurlu gələcəyə doğru apara bilər. Tədbirdə çıxış edən seçicilər son illərdə cənab İlham Əliyevin məharətli idarəçiliyi ilə ölkəmizin inkişaf etdiyini bildiriblər. Bu inkişafın davamlı olması üçün isə yalnız cənab prezidentə səs verəcəklərini diqqəti çatdırıblar. Bugün mən hörmətli prezidentimiz İlham Əliyevin dövlətimiz üçün, millətimiz üçün, xalqımız üçün çəkdiyi zəhmət, gördüyü işləri nəzərə alaraq bizim kəndimizin ağsaqqalları adından, cəmaatımızın, bizim Zaqatala rayonu Mazıq kənd sakinləri adından qarşıdan gələn 11 aprel prezident seçkilərində iştirak edərək hörmətli prezidentimizə səs verməyə səsləyirəm. Cəbir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Zaqatala.